Sizden almışam 6-7 ay bundan qabaq. Almışam, heç özüm istifadə eləmədim. Bacım götürdü məndən aldı, onu istifadə elədi. Bacımın saçları yanıq çox qısaydı da. Onu sürtəndən sonra çox gözəl oldu da, dəhşət saçları gözəl oldu, uzandı, çox dəhşət uzanlayıb. İndi yenə də istəyir. Başlayacağım. Bir dənə 100 milli olacaq. Höfsana yoxsa? KFC vurmuşsunuz? Yox. Belə şey vurmuşam. Dürüm kimi bir şeylə. Hamilə xanımlar süd verən analar da istifadə edə bilər. Bu da hər gün səs atır. Üzünə deməkdən. Deyirsən ki, eyni adamdır səs atır. Bu nə deməkdir? Bu qədər adam nə başa düşəcək sən yazdığından? Ba, bu cümlədə nə var? Sən yazdığından nə başa düşəcək bu insan? Siz metro tərəfə çatdırarsınız, mən indi deyəcəm hansı metroya. Bu gün çatdırabilirsiniz, yoxsa sabah. Mən onu da deyim. Hə, bir dənə 100 millidə 30 manat. Sabah inşallah. Gedib kim götürəcəksə həmin adamın nömrəsini verin mənə, verim kuryerə. Hamilə xanımlar süd verən analar da istifadə edə bilər. Aşkım, saçına bugün kraska vurmuşsan, 3-4 dəfə yu, sonra vura bilərsən. 14-15 yaşdan itibarən istifadə etmək olar. Yemək gəlsəydi, öldüm ağacından. Əsla bura yansıtmayacağım heç nəyə bir də, heç vaxt. Bəli, Füzuliyə 5 manatdır. Bu, S23. Oradan sən çıxardın, bəli. Nə nəfsi, ay xanım. Qızlar ancaq onu saxlayan ər axtarır. Oğlum, mən özüm bomba kimi saxlayıram özümü. Şükür Allah. Nəfs var, niyə yoxdur ki? Amma kimsə ağzının danışığını bilmirsə, rəftar etməyi bilmirsə ürəyim, buna nə nəfs, qurban olum. Başıva dönərəm. Kimsə özünü apara bilmirsə, kimsə nəfsini eynəsin buna, ay bacı. Ay, Allah, acından ölürüm.
Yemek sifariş vermişəm. Nur Serum üçün Instagram'a ya da nömrəyə yaza bilərsiniz. Kızınız oradan, kızıl dükkanından ürəyim. Bacı, bir dənə dürüm sifariş vermişəm. Heç bilmirəm o dürüm sağ salamat gəlib çatacaq ya yox. 70 dəqiqə göstərib. 70 dəqiqə. Gələcək, yaxşı gələcək mi, necə gələcək? Bərdə rayonuna. Bəli, Bərdəyə 5 manatdır. Yəni, ümumilikdə rayonlara 5 manatdır. Kart hesabatımda en sevdiğim şey. Kuryer.